Ötən gün Aşqabadda Xəzəryanı dövlətlərinin dövlət başçılarının 6-cı zirvə toplanısı keçirildi. Toplantıda nəqliyyat, ekoloji problemlər, tərkəssizlik və digər məsələlər müzakirə olundu. Bu buraxılışımızda biz Xəzəryanı dövlətlərinin əməkdaşlığından danışacağıq. Mövzunu isə Milli Məclisin deputatı Sahib Əliyevlə müzakirə edirik. Sahib müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Sahibə, əvvəlcə ondan başlayaq ki, dünyada hökm sürən mürəkkəb geosiyasi şərait fonunda zirvə toplanısının əhəmiyyəti nədən ibarətdir? Bilirsiz, ümumiylə mən bu gün statusda da balaca bir paylaşdım. Xəzər ümumiylə kəşf edilmiş ehtiyatlarını deyirəm. 3,1 trilyon kubmetr qaz ehtiyatı və eyni zamanda da 2,95 milyard ton neft ehtiyatı olan bir su hövzəsidir. Və ingedək Bu ehtiyatlardan 1.5 milyard tonu çıxarılıb. Amma əcnəbi mütəxəssislərin araşdırmalarına görə hələ kəşf olunmamış 26.40 milyard ton Xəzərin karbohidrogen ehtiyatı var. Bu nə deməkdir? Bu deməkdir ki, Xəzər hələ bioehtiyatları nəzərə almasaq, dördən də çox yağlı bir tikandır. Siz də bilirsiniz ki, bu yırtıcılar dünyasında yağlı tikə uğrunda necə böyük çəkişmələr olur. Amma dünyanın bəlkə də ən qiymətli sözəci olan Xəzər hazırda daha çox sülh və əməkdaşlıq dənizinə çevrilibdi. Bu keçirilən sammitdə əslində bunun təsbiti, amma bu ilə dəstan olmayıb. Bu elada sərbor muyu və xüsusilə də Azərbaycan üçün elada sərbor olmayıb. Mən sizə xatırladıram 2002-ci ildə Qulünər Heydər Əliyevin Tehran'da görüşdə İranın o zaman üçün prezidenti Hatəmi deyəndə ki, "Müşkilat edəryə çey, bazandaram", yəni bazandaran, bazandaran görlü problemləri Hı -hı. onun əsəbi alda sözü kəsməsi və mazaqların görə adlandırılan Xəzər dənizi olduğunu xatırlatması və üstəlik onun da deməsi ki, türklər buna quzğun demişdirlər. Və belə həmin <coughs> 2002-ci ildə Aşqabad sammitində indi açmaq istəmirəm, amma iqtisadçı energetik olan başqa bir prezidentdə, başqa bir dövlətin başçısında o növdə ə e ni qətiyyətlə amma bu dəfə biraz zarafata salaraq yerində oturtmuşum. Və ondan sonra bilirsiniz ki, Xəzərin enerji resurslarını dünyaya ilk açan Azərbaycan oldu və hansı problemlərlə Azərbaycan üzləşdi? Ha. Burada çəvrüş cəhtlər oldu, artardı. Və bunlar da elə-belə deyil idi. Biz onları obsə yaxşı xatırlayırıq. Yəni mən demək istəyirəm ki, Bu etapa, bu mərhələyə gəlib çatana deyik. Biz keşməkeşli bir dövrlərdən keçmişik. Hı -hı. Azərbaycanın lideri, ola öndər Heydər Əliyev o zaman qətiyyətli, eyni zamanda da çox müdrik davranışları nəticəsində, fülqalı da diplomatik bacarığı nəticəsində həm Xəzər regionu dünyaya açıldı. Ey də savonda da. O dövlətlər ki, Xəzərla bağlı müəyyən iddialar ortaya qoydular. O iddialar aradan qalmağa başladı və nəhayət bu keçmə-keçli dövrlərdən sonra biz Bəni. indi rahatlıqla deyirik ki, və Aşqabadda da qəbul olunub, Qatnamədə də bu özəksin tapır ki, Xəzər sahiliyəli ölkələr üçün sülh, Bəni. əməkdaşlıq da dostluq təansıdır. Xəzər dənizini bir sülh dənizi olaraq belə qiymətləndirirlər və elə ə, Xəzər dənizinin əhəmiyyətindən danışırıq, əməkdaşlıqdan danışırıq. İstərdim ki, elə Rusiya-Ukrayna münaqişəsi fonunda artıq demək olar ki, qərb dövlətləri özlərinə alternativ neft və qaz mənbələri axtarırlar. Beləliklə ki, alternativ bölgələrdən təbii ehtiyyatlarla zəngin olan bölgələrdən biri də Xəzər dənizidir. Bu barədə fikirlərinizi alaq. İndi ki reallıqda birbaşa həm Azərbaycanın, həm də bütünfədə Xəzər regionunun əhmiyəti artır. Bilirsiniz, indi Xəzər 5 sahiliyani ölkədən ibarətdir və Xəzərin su resursları bölgüsünə baxsaq görəcəyik ki, qonşu qardaş Qazaxstanın payı bizimkindən daha çoxdur. Onlarda Hı -hı. hardasa 29.8%dir. Bizdə 19.5%dir. Amma bütün buraya baxmırıq. Xəzər həmişə Azərbaycanla bağlı dərz olur. Xəzər bizim üçün sadəcə dəniz deyil. Hətta Xəzərlə bağlı Azər dənizi deyənlər də var. Və ümumiyyətlə Xəzər ə, Xəzərlə bağlısiz anlaşmalara da fikir versə, düzə belə birinci Pyotr dövründən üzübər. Altı anlaşmanın beşi ə, Rusiya çarları ə, və Rusiyalı rəhbərləri Azərbaycanlarla aparıb, aparıblar. Sonuncu anlaşma İsreli ilə İran arasında olan daha doğrusu sonuncudan əvvəlki 21-ci il anlaşması. Onda da Çeçerlə bu anlaşmağı imzalayan Qacarlar sülaləsinin təmsilçisi Qaraxan məmlük idi. Sadəcə o 40-cı il anlaşmasıdır. Azərbaycanlı təmsilçi aparmıb. Yəni deyirəm ki Qəzar deyiləndə göz önə iş gələn Azərbaycan olur. Və indi də Xəzər deyiləndə göz öndə ilk gələn Azərbaycan olur. Və Azərbaycan Xəzərə nə qədər bağlıdsa, Xəzər də Azərbaycanı o qədər bağlıdır. Azərbaycanın adı qurulmağa başlandığı vaxtlarda belə Xəzər təzədən Azərbaycanın adını qaldırmağa başlayır. Tutaq ki, neft daşlarının tikintisi ilə. Orda neftin ilk dəfə çəməyə sülü ilə çıxarılması ilə, ilk dəfə dənizdən neftin məs Xəzərdə çıxarılması ilə Azərbaycanı məşhurlaşdırır. Yəni Xəzər ilə Azərbaycan arasında qəravə bir mistik bağlılıq var. Və indirin özündə də, yəni söhbət əgər Avropanın enerji ehtiyacının təminatı ilə gedirsə, təbii ki, Xəzər o tayındakı bizim qardaşlarımızın, türk dövlətlərinin bu baxımdan potensialları daha böyükdür. Amma bütün bunların hamısı Azərbaycan üzərindən keçəcək. Azərbaycan, yəni sadəcə qapqı öz, olma özünün karbohidrogen heytatlarının qərbə ötürülməsini artırmır. Eyni zamanda da yeni onlar üçün həm də şərait yaradı. O, o zaman da şərait yaratdı. Əgər o löndər imzaladığı o zəvəg kəsri bu qəbildəsi olmasaydı, əmin ola bilərsiniz ki, Xəzər dənizindəki dövlətlərin heç biri sərvətli şəkildə və indiki qiymətlərlə özlərinin Hı -hı. yanacaqlarını dünya bazarına çıxara bilməyəcəklər. Və indirin özündə də Azərbaycanla çəkdiği kəbərlərçi var. Hı -hı. O infrastrukturçu var. Bu infrastruktur Xəzər ötayındakılar üçün ıı, dünya bazarında hazırda onları qazna və karbohidrogen ehtiyatlarında bütövlükdə ehtiyac duyan qərbə çıxarılmasına çox gözəl imkan və şərait yaradır və cənab prezidentdir. Həmişə Xəzər dənizi ölkələrinin sabitində bu dəfələrlə vurğulanır ki, Azərbaycan bu regionun bütövlükdə maddi-i qəhrəmiyyətli nəqliyyat və logistika qovşağıdır və Azərbaycan öz imkanlarını bu baxımdan Xəzər dənizi ölkələrinin hamısına təqdim etməyə hazırdır və hazırda edir. Əziz müəllim, səzdim ki, 2018-ci ildə Aqtau'da imzalanmış Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyaya da toxunmaq və həmin konvensiyada qeyd olunur ki, 3-cü qüvvələrin Xəzər dənizində hərbi mövcudluğu qadağan olunur. Ümumiyyətlə, hal-hazırda elə indiki dövrdə Xəzərin tənqidəsizliyinə hər hansı bir təhdidlər varmı? Bir sözcük cavabı demək istəyirəm ki, bu konvensiya Azərbaycan üçün son dərəcə əhəmiyyətlidir. Bu konvensiyaya qədər Azərbaycan özünün sərhəd təhlükəsizliyini təmin etməyə baxımından ən əhəmiyyətli addımı Rusiya Federasiyasından atmışdır. Yəni Rusiya Federasiyası MDV dövlətləri çərçivəsində ona nə qədər yaxın dövlətlərin olmasına baxmayaraq ilk dəfə sərhədlərlə bağlı sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı dövlətlər arası anlaşmağı 2010-cu ildə Azərbaycanla imzalamışdır. Ondan sonra isə bu Xəzərin hüquq statusunun təmin edilməsi Hı. Azərbaycan üçün son dərəcə əhəmiyyətli idi. Həm perspektiv baxımından, həm də sadəcə Xəzərlə bağlıdır. Bu anlaşma Azərbaycanın ikinci Qarabağ savaşında da əl qollunu açması üçün xeyli şərait yaratdı. Hı. Yəni ə, Xəzərdən gələn o təhlükəsizliyin qarşısının alınması ümumiyyətlə ölkənin təhlükəsizlik potensialının artmasında dolayısı təsirdə belə deyək göstərir. Buna buna deyirlər ki, multiplikativ effekt, yəni sadəcə Xəzərla bağlı ə, belə deyək, ə, biz təhlükəsizliyimizi təbii əhəmiyyətlər boyunca. B ə, digər məsələlərdə də Bu Azərbaycanın bir davr olaraq təhlükəsizlik potensialının artmasına xeyli Hı -hı. E, kömək etdi. Qoçu qaldı hazırda e, təhditlərin olması məsələsində. Bilirsiniz, e, bizim üçün hansısa bir Xəzərdən kənardakı üçüncü dövlətlərin vasitəsilə gələ biləcək təhdidlər aktual deyil. Hı -hı. E, biz elə təhdidlərdən narahatlıq keçirmirik və ümumiyyətlə şükürlər olsun ki o, Azərbaycanın apardığı düşürülmüş xarici siyasət bizi belə bu qəbildərlə olan təhdidlərdən sığortalayır. Amma bizim digər Xəzəryanlı tərəfdashlar var ki, onlar üçün bu məsələ həmişə aktual olub və yəqin ki, aktual da olacaq. Xəzər üçün bu baxımdan götürdükdə açığı ə, hər cəhətdən baxıb bu təhdidlər bu narkotik qaçaqbalçılarının təhdidlər ola bilər. Terrorçu ösürlərinin təhdidlər ola bilər. Biz görürük ki, çox təəssürk ki, bəzi ayrı-ayrı dövlətlər terrorçuları yaxşı və pis ayırırlar. Özünlüklərə və özünükə olmayanlar ayrılırlar. Və bu da onlardan gələn təhdidləri həmişə aktual edir. Digər baxımdan hazırda Azərbaycan üçün elə də böyük təhdidlər gözlənilmir. Vardı. Təhdidə qalxıllar da vardı və onlar onun qarşısında hansı atdılar atıldığını da gördülər. Hı -hı. Və ə, çəkilib yerlərində də oturdular. İndi düzdür, hələlik biz tam barışdıqlarını görmürük reallıqda, amma çox tezliklə biz bunu da görəcəyik. Çünki artıq bilirsiniz, Xəzərin hüquq statusu ilə bağlı konvensiya İnzallah Rabbis siz də qeyd etdiniz kimi 4 ildir. Onu 4 sahil yanı ölkənin parlamentləri artıq təsdiqləyiblər irada çıxmaq şərti ilə. Və bir də deyirəm ki, İran da bunu təsdiqləyəcək çünki İran ümumiyyətlə ə, Azərbaycanın özəlliyi ilə özünə yanaşmada ə, necə doğru, xeyirxah bir siyasət yuritdiyini görməyə bilməz. Hı -hı. Ən azı Türkbəristan qazadı dərar üzərindən Azərbaycana nəqlində də və Azərbaycanın bu təşəbbüslə çıxış etməsində də İran buraya çıxaydı gördü. Hıh. -hı. E, dövlət başçısının zirvə toplanışında toxunduğu məsələlərdən biri də nəqliyyat kommunikasiya əlaqələri ilə bağlı idi. Xüsusi olaraq Zəngəzur dəhlizinin əhəmiyyətini qeyd etdi və söylədi ki, artıq riallığa çevirir. Həm Xəzeriya ölkələri üçün, o, cüml o, o cümlədən qlobal e, arenada Zəngəzur dəhlizinin əhəmiyyətini nüçə dəyərləndirməyə var. Bəs mən heç təsadüf saymıram ki, cənab prezident məs Aşqabadda Xəzər yolu ölkələri dövlət başçılıqları sabitində Zəngəzur dəhlizinin artıq açılmaq üzrə olduğunu alonsulu verdi. Heç bir sərdil ki, Zəngəzur bəs türk dövlətləri arasındakı quru bağlantını aradan kaldırmaq üçün bu zəbu qanunsuzluq olaraq hallara peş keş edilir. Və cənab prezident xatırlayır əvvəllər Türk dövlətləri başçılarının Bakıdakı sammiti zamanı açıq şəkildə bunu dilə gətirdi və o zaman bəzi türk dövlətlərinin rəhbərləri çox ehtiyatla yanaşdılar bu məsələyə. Bəlli səbəblərdə. Amma çox cəsarətlə deyilmiş fikirlər artıq yavaş-yavaş irəliyə doğru gedir və artıq həmbəhövletlər də Türk birliyinin nə qədər vaz keçilməz olduğunu və Türk dövlətlərinin inteqrasiyasının bütün tərəflər üçün nə qədər əhəmiyyətli olduğunu anlayırlar. Yəni bunu ona görə deyirəm ki, cənab prezident Zəngəzur dəhlizli Açqıbaşı vəsəlləsləsidə heç də elə belə dəvirdi. Burda iki səbəb vardı, səbəblərdən biri bir daha deyirəm, bu dəhliz təkcə Azərbaycanın bir hissəsini digər hissəsinə bağlayan dəhliz deyil. Bu dəhliz türk dünyasını bir-birinə bağlayan hə? bir dəhlizdir. Ona görə vurğulanırdı və heç təsadüfi deyil ki, yerə gəldikşəcə cənab prezident öt çıxışında müxtəlif beyanxah Təşkilatlar çərçivəsində çoxtərəfli, iki tərəfli əməkdaşlıqdan danışarkən Türk dövlətləri birliyi adı Hibdəbidən yəni. öncə çəkdi. Yəni bu qətiyyən təsadüfi haldır. Və indi zamanda Rusiya prezidenti cənab Vladimir Putin orada idi. Bəs Rusiya dövlətinin başçısı orada Olduğu zamanda bu məsələləri vurğulanması o deməkdir ki hər iki dövlət üçtərəfli bəyanatda imzası olan hər iki dövlət həm Azərbaycan, həm Rusiya Zəngəzur dəhlizi məsələsini artıq həll edilmiş məsələ sayır. Yəni Rusiyanın özünə də bu dəhliz hazırda əvvəl demirəm, amma Ukraynadakı bu proseslərdən sonra olduqca lazımdır. Hı -hı və sadəcə Forpostla əlaqə üçün deyil, həm də ən azından İranla əlaqə üçün və ümumiyyətlə İnd okyanusundan çıxış üçün. Həm bizə Əngəz körpüsünün indi qeyd etdiyiniz kimi, həm türk dövlətləri, o cümlədən regional və qlobal səviyyədə də əhəmiyyəti daha da artır. Elə Rusiya da başda olmaqla, xüsusilə də sanksiyaları məruz qaldığı bir vaxtda xüsusi önəm kəsb edir. pin bir fərq ididilər, yoxsa yox. Ümumiyyətlə Birləşmiş Ştatlardakı demokratlar adətən ideoloji məsələlərə çox diqqət yetirdiklərindən və ayrı-ayrı lobbi -ayrı qrupları daha çox təsir altında olduqlarından, eyni zamanda da hər lobbi qrupunu onlar regionda hər hansı bir siyasət yerdərkən bəzən Amerika Birləşmiş Ştatları maraqlarını vurodurlar, yataqdan çıxarırlar. Amerika Birləşmiş Ştatları rəsmilərinin hazırda ümumiyyətlə Qarabağ məsələsində yanaşmada dilə gətirdikləri, demək o, ortaya qoyduqları mövqe çünki səbət Amerika Birləşmiş Ştatlarının mövqeyindən gedirsə və fikirləşmirəm ki, Pentagonun mövqeyi dövlət parlamentinin mövqeyi ilə üstüdür və Döv dövlət apartamentindəkilərin belə də açıqlamaları Amerika Birləşmiş Ştatları regionda bölgənin güclənməsinə yox, zəifləməsinə xidmət edir və onlar əgər fikirləşirlərsə ki, bu açıqlama ilə Ermənistana hələ ofisinə özlərinin ailələrə daha çox yaxın olduğunu göstərdilər. Vaponut da gələcəkdə dividendçi faydalanacaqlar, yəni gələcəkdə Ermənistanı Rus çarın əlindən alıb öz fortpostlarına çevirib, özləri geosiyasi əsalətçi faydalanacaqlar. Çox yanılınlar. Bu siyasət Rus çarın aridoidiya siyasəti ilə Fransanı ortaya qoyduğu mövqe kimi. Belə də təbi ki Azərbaycan da oturur fikirləşir ki, İranın kimin təsiri altında olması bizim daha çox varamıza cavab verir. Rusiyadır yoxsa Birləşmiş Ştatlar? Azərbaycan da bu məsələdə regionda geosiyasi konfiqurasiyanı müəyyənləşdirən dövlət kimi böyük rol oynuyor və Avropa Birləşmiş Dövlətlərdakılar unutmalı deyillər. Yəni ona demək istəyirəm ki siz deyirsiniz ki, hamsa bir təzyiq və sair və elə axır biz tox çox təəssüf ki Qərbin iki dövlətini timsalında artıq təqayyüdə çıxmış bir qrupdur, iki həmsətirdir. Timsalında bunu da görürük. Hava istəyəndə də aldı. Bilirsiniz, güyək onlar Bakı-Qars dəmir yolu xəttinin açılmasını istəyirdilər, yox, qətvəl istəbirdilər. İndi qəfvətəklər hamısı müştəri düşüb. Növbəyə dayanıblar ki, Azərbaycanın yaratdığı bu ə, nəqliyyat və logistik çəkilərdən faydalanazdılar. Amma o zaman da istəmirdilər. Ona görə istəmirdilər ki, onları fikrincə Verbistanı təcriddə qoymaq idi. Həqiqətən də belə idi. Amma Piralda ki, Verbistanın təcriddə qalmasını istəmirsinizsə, onda Verbistana digər dəniz zəhmət çəkib Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi 4 qətnaməni gətirərdi. Yəni bucür Reallıqlar var. Bu bu reallıqlara rəğmən biz necə ki Bakı-Qars dəmir yolu xəttini çəkdik. İndi də artıq Zəngəzur dəhlizini reallaşdırmaq üzrəyik. Və bütövlükdə Azərbaycan Qars'ını nə məqsəd qoyursa, o məqsədinə çatır. Və sonrakı olaylarda göstərir ki, bütün bu addımların atılmasında Azərbaycan rəhbərliyində də dərsdə strateji baxış dərinliyi ortaya vuruldu. Bəli, pragmatik siyasət fürs təsəvvüridir ki, bilirsiz, burada söhbət sadəcə pragmatiklikdən getmir. Prosesləri öncədən görüb və qiymətləndirməkdən gedir. Yəni biz Xəzərdə əlat ticarət limanının tikintisində, Xəzərdə tərsanə tikintisində milyardlar xərclədik milliyyətlər. O zaman bu milliyyətlərin necə geri qayıdacağı ilə bağlı bəyyəz suallar vardı. Amma indi biz nə görürük? İndi ora görürük ki, hətta bu yaradılan infrastruktur belə artıq təkliflər qarşısında azlı nedir. Biz əlavə imkanlar üzərində düşünürük və əlavə imkanlar başlataraq yaratmağa, əlavə potensial yaradırıq bu yonda. Yəni baxımdan deyirəm ki Baxın, liderin kimliyi, liderin strateji görüşləri bax bu anda dövlət üçün böyük yararlı olur. Elə bunun nəticəsidir ki, elə hal-hazırda da dünya dövlətləri, o hegemon güclər Azərbaycan dövləti ilə artıq hesablaşırlar və bu da əlbəttə ki, 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın yaratdığı yeni reallıqlar çərçivəsindən doğur. Minatar axıb mənim dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə. Sağ olun belə dəyərli zərcurlarımız bizə ayrılan vaxt başa çatdı bir daha qeyd edim ki studiyamızın qonağı Milli Məclis-in deputatı Sahib Aliyev idi sağ olun salamət qalın